çıxdım. İçəridə çəkilişə icazə yoxdur, amma coffee break yaxud nahar sırasında sizlərə video çəkə biləcəm. Hələ ki, sağ olun. Adam azdı. Bizə keks verdilər. Onu sizə göstəreyim. Bunu yiyəcəm. Gecikdiyim üçün marketdən heç nə ala bilmədim. Shiftimiz bitəndən sonra isə bulvara gedəcəyik. Gedək görək kimi tapırıq orada. Az qalıb, hal-hazırda saat 12-yə işləyir. Çay içib, yemək yeyib, saat 2-də işimizi başa vurub, buradan bulvara gedəcəyik bütün qrup olaraq. Selam. Salam verin. Bizim nahar fasiləmizdir. Hal-hazırda yeməyə gedirik. Çox acıq. Yəni Ona görə ən birinci biz gedirik. dəhşət acıq. Günortası mənə belə gəldik, biz yedik. Hə, oğlanları orada qoyduq, özümüz gedirik. Sonra yer dəyişdirəcəyik təbii ki. Keçən ildə saat tezdən saat 5-də atdıq, gəldik, yuxudan haram edib gəlirdim oraya. Ləkəyi göründü ya, hamısını göründü, ləkəyi göründü. Hadi görün Verstappeni görə. İyi olacaq. Olacaq falan, süpərdə yəni, şimdi görmək lazım. İnşallah deyək o zaman. Biz əsas sonra olur, otellərin qabağında. Zəhra hamımızdan qabaq gedir hal-hazırda. Gördüyünüz kimi. O da azdır. Burada adaşımı tapmışam. Video çəkir. Burada bizim üçün sular, soklar, buz vesaire var. Boşqab götürək indidən. Burada bizim üçün salatlar var. Burada da isti yeməklərimiz. Mən çox vaxt düyü ilə toyuq yeyirəm. Bu nə? Sən heç olmasa mənə düyü ilə toyuq verə bilərsiniz. ASMR'i bıçaq götürməyi unuttum. Şöyle götürürəm sonra. Şurada da bıçaqları. Buradan bütün YouTube xalqına səslənirəm. Bu Zəhra olacaq mənə təhdid edir. Bizim shiftimiz bitti. Merhaba, merhaba. Pləkanlardan yıxılmayaq. İndi gedirik bulvara. Zayət qamaz deyə. Mən bayaq sərəfliyə qoydum. Bilirdim ki, bu an yaşanacaq. Çünki gedək görək bizi hara buraxırlar. Artıq gəlib çatmışıq Park Bulvar tərəfə. Zaman gəldi, çatdı dostum. Sonuna gəldik. Hələ mən isə hələ yenə də gəlməmişəm. Hələ gedirik. Görək də. Hələ gedirik. Nəhayət bu məşhur yerdən biz də keçək. Gəlmək istəyirəm. Yanlar qalır, mən zaman da yolu baxmasınlar. Ay da, görürsən. Hayır, amma biz baxacağıq. Bizim haqqımız var. Kimə də giriyoruz hocam? Buradan getməliymişik. Yol tanımaq olur ki. Expected, unexpected. Suya görə məni orada saxladılar, amma götürdüm yəni. Yəni 0.3 suya görə buraxmayacaqlarını düşünmürəm. Görək Lalə xanım bizi hara aparır. Bir fərqlilik görək Koroğludan başqa. Burada yeni bir restoran açılıb. Ananas, yaxud ananas. Orada məni qoyub getdilər bu şəxslər. Şimdi arxalarıcı gedirəm mən də. Hardansa mahnı səsi gəlir. Gedək baxaq. Biraz yorğun görünürəm, amma çünki yorğunam. Müğənni var orada, o nə səsdir? Zəhra həmişə kim telefondadır. Bu qız başın qalırmı telefonda? Hello! Ancaq mesajlaşır. Bugün Azerbaycan Grand Prix'sinin TikTok Challenge yarışının en tez Qaliblərin imzalarını özündə əks etdirən otobok. Şəkil çəkdiririk sırayla. Bayaq mən şəkil çəkdirəndə qonaqlardan biri üstünü çıxartdı. Bilmirəm, şəkillərdə o düşübsə rezillik. Mən şəkil çəkdirəndə niyə insanlar soyudu? Burada kepkaların satıldığı Cap Store.
just had fun today. So I promise that we're gonna be back with a lot of music. Söz vermiştim ki bu səhnəyə yenə də qayıdacağıq və musiqimiz olacaq və əyləncəmiz davam edəcək. İndi isə səhnədə qarşılayın DJ Team. Dəhşət sıra var burada. Axır ki girə bildik. Səhər şifti olmağın bizə qazandırdığı imkanlardan biri də budur ki, rahat girə bildik. Çünki işimizi bitirmişik. Hələ də gedirik, hələ gedib çatmamışıq ora. O qədər uzun yol gəldiyimiz yolu hesab edin, geri qaydırıq çəpərin o biri tərəfindən. Bilmirəm hara gedirik, hal-hazırda mən də gedirəm. Bu arada bitdi, geriyə də buraxmırlar. İndi mən Beqoxa gedib konsert biletlərini götürəcəm. Hər iki konsertə bizim üçün biletlər ayrılıb. Prosta mən yolu buradan tapmalıyım ki, o tərəfə necə gedim. Düzü sabah 3 dərsim var, bilmirəm necə gedəcəm konsertə, amma biri 6-cı günə düşür, onu rahatlıqla gedə bilərəm ən azından. Məni normal qapıdan buraxmadıqları üçün gəldim, parkingdən girdim, liftdən çıxdım, indi buradan gedəcəm. Gəlmişkən deyirəm, kitablara baxın. Twisted Games'i tapdım, məndə var bu kitabdan, oxumuşam. Ümumiyyətlə Twisted serisini oxumuşam, indi Kings of Sinə başlamaq istəyirəm. Prosta tapa bilmirəm burada. Burada o seri yox imiş. Dəniz Moldakı filiallarında var idi ama çünki baxmışdım orada mən. Axır çıxa bildim. Allah'ım ne kadar şirin koştu bu. Aa, dans ediyor. Çok utanmış. Sizi ayın 20'sindən salamlayıram. Heç kəs yoxdur çünki artıq hər kəs akreditasiya vermişik. Burada mənim teammate'lərimi görürsünüz. Salam deyin videoya. İndi çay içirik. Bəli, abunə olub like atın. Amma yağış yağdığı üçün bilmirəm biz bugün əraziyə gedərik yoxsa yox. Amma getməyi də istəyirəm çünki yarış bir bugündür, bir də sabahdır. Evet, biraz yorğun görünürəm çünki yenə yatıb qalmışam. Adi, yəni gedim özümə kofe içsin. Kofe içə bilmədim çünki tələsdiyim üçün. Təəssüf ki, kofe bitib, ona görə çay içəcəm. Bu nədir? Bu yaşıl çaydır. Dostlar, bugün buna gedəcəyik diyor. Güya gedəcəyik, amma bəlkə getmədik. Heç kimi Ne olardı Chase Atlantic, nə bilim Dua Lipa falan gətirsəydilər. Bu da açılmadı bu arada. Yəni indi açıldı. Cidden yani bu şəxs ümumiyyətlə biletini almayıb. Yəni biletin biri 150 manatdır. Yəni ən azından sevinirik ki bizə o dəyəri verib, bizə o bileti veriblər də. Hərəsi 150 manatdır. Bizə hədiyyə verəcəklərini demişdilər, öyle gözləyirik. Hamı bizim hədiyyələrimiz. Ayrıca gündəlik çoko payımızı da hələ verməyiblər. Çay hissəsiz içirik. Gəl mən Allah kəlləqə ağır şişə. Sadə, dostlar, sadə dolanır. Sonra metroya da minəcəyik, vapşı sadəyik. Amma ən azından bizə metro kart verdilər. İçində 50 manat olan. Təbii ki, geri qaytarmayacağıq. Şok xəbəri, bura şey qoyarsan, Flash TV.
Nətər üzülmüş? Mənə 40 manat Çünki verir. hamını keçirdirəm. Hamını keçirdirəm. Allah hər İçində pul qalmasın. 50 manatdan 40 manat hər yerdə istifadə edirəm. Ya hamında keçirəm. Xeyriyə şey Mən də yapıram. avtobusda hamını keçirdirəm. Hamı keçirdin, qəpiyi də götürün də. Biz şeydə sadə. Ay, yox, mən götürürəm. Mən Cibinə atırlar, oradan atırlar. Mən götürürəm şəxsən. Çünki mən verimdə də başqaları götürür. Mən niyə götürməyim ki? Yəni şəxsi pul. Dünən hər kəs Animanın konsertinə gedəndən sonra bizim Səhər 9-da arenada Ağdada şotul alsam biz. Zəhra həmişə kim video çəkir. Sən də mən çək. Şey deyim, kofe gəldi. Çox xoşbəxtəm hal-hazırda. Tez buradan bir dənə kofe. Həm çay, həm kofe içirəm. Nədən olmasın? Nescafe severiz. Axır ki kofemiz var. Dostlar, tanışdıraq. Yalnız kofe içməyəndə adam şey kimi olur. Kofemiz var, mutluyuz. Saçım dağıldı. İndi həm kofem, həm çayım var. Hər ikisini mən içəcəm. Şokolad götürdüm dostlarımız üçün. Bir parti edəcəyik. Yəni telefon var əlimdə. Bu da bizim bugünün yeməkləri. Təbii ki, Pepsi götürmüşük. Az qalaşırdı. Koy videosunu şöyle. Fotoqraf müdaxilə eləyirik yeyənlərə onun kimi. Və bizim iş günümüz bitdi. Və biraz dram. O biri timlər indi başlayır, biz artıq ev bitirdik. Biz 2 gündür buradayıq. Bir 20 gündən çoxdur buradayıq. Bir ailə Sentyabrın əvvəlindən. Əynimizi dəyişdik, indi gedirik biraz izləməyə. biz fazla var. Evet. Burada zipline var gördüğünüz kimi. Düz oraya kadar gitmek. Sadece olarak növbə çoxdur deyə bilmirik, gözləməyə dəyər yoxsa yox. Burada biz boyamadan biz də elə biləcəyik. Zeynep şu an konserte hazır edilir. Renklər də qalıb məndə var. Burada Lale elətdirir. Görürsən nədən geləyəcək. Belki bileti ilə özüm getdim konsertə. Bu makyajdan sonra adam getmək istəyir. Bu da Lale xanımın makyajı çox qəşəng olur. Çok güzel eğlendi. Burada kaç tane var? Hazır. Biz hazır abi. Samrat zəng elədi. Ne değil? Harda sizcə gedək onu tapaq. Hal-hazırda zipline'da gözləyirik. Saçımızı külək dağıtdı. Olmayan saçımda almışım. Burada Əli ilə Zəhra artıq hazırlaşır. Artıq qorxuram. Yapamayacağım. Yapacaqsın. Qorxma, qorxma. Allaha çok qorxuram. Bayaqda orada sıra üçün dava gedir. Bura çıxandan sonra oje qorxuram yani. Kitabını patirka düzəldiblər. Allah qorusun. Mən Ayətəl Kürsü oxudum bura qalxanda. Yəni içimiz rahat, çox şükür Allah'a. Sən qoru. Hardan tutacağım? Hanım diyeceğim. Bıraksam ne olur? Hiçbir şey. Adrenalin istiyorsan ya. Burada da simülatör var. Formula 1'in. Sıraya bakın, biz bu sıradan necə keçib quruluşa qalxıb yarışa. Burada insanlar yarışırlar. Winning team, team number 3. Good result, 3.5. 3.5. Good. Hal-hazırda mola gəldik. Uşaqlar mən bilmirik.
Mən də. Asla necəsiz? Mən Ceyhun Mahmudov. Sən takibində varsan? Instagramda? Yox. Hə, atam. Saçım başım da dağılıb. Uşaqlar hara gedir bilmirəm. Salamlayaq. Salam. Şey yorğunuq. Çox yorğunuq. Yəni həm gözləməkdən yorulmuşuq, həm işləməkdən yorulmuşuq. Yəni yatmaq üçün səbirsizlənirəm, amma hələ də gözləməliyik, məcbur. Ayaq üstə yatasın. Yəni park bulvarda yəni uzanmışıq az qala ağacın dibində, yəni yatmaq istəyirik. Olsun amma bu videoda bu qədər olsun istəyirəm çünki bunun editləməyi var. 2 gündə çəkirəm, yəni bunu kim editləyəcək deyə düşünəndə özüm ağlıma gəlirəm. Birinci gündə dərslər. Hə, sabah da ad günündəyəm, yəni mən nə vaxt yatacağam? Nəysə o zaman sizdən sağollaşıram. Sağ olun.